Zəlimxan Yaqub deyirdi ki, mən bilmədim, sına bilər, yana bilər, mən ürək kimi saxlamadım. Nə biləydim, buz baxışdan dona bilər, mən ürək kimi saxlamadım. Qohum gəldi, qonşu yığdı, yad apardı. Qəmli gələn qismətini şad apardı. Odu sönən ürəyimdən od apardı, mən ürək kimi saxlamadım. Xeyrə, şərə, toya yasa yüyür dedim. Talihimə yaralanmış cüyür dedim. Amma özün qızdır, kim üşüyür dedim, mən ürək kimi saxlamadım. Dövlət yükü, millət yükü, şöhrət yükü, bu milletin içindeki zillət yükü, hələ o yüklərin altındaki sərvət yükü, mən ürək kimi saxlamadım, mən ürək kimi saxlamadım.